Azərbaycan Dilləri Universitetində dövlət imtahanı ilə bağlı tələbələrin etirazı nəticə verdi. Bugün Universitetin Elmi Şurasının iclası keçirilib. İclasda etiraz edən tələbələrdən bir qismi və universitet rəhbərliyi iştirak ediblər. Müzakirələr nəticəsində dövlət imtahanı ilə bağlı qərar dəyişdirilib. Universitetin informasiya departamentindən verilən açıqlamada kadr hazırlığı və tələbələrin istəyi nəzərə alınaraq yekun qərarın verildiyi bildirilib. Hər yə ayrı aylıqda iki dənə variant, kim hansı variantı istəyirsə qəbul edə bilər. Mən elə gəlir ki, ən ədalətli bir variantdır. Hər kəsin fikri nəzərə alınmalıdır. İyulun birinə kimi bu məsələlər baxılacaq, lazım olsa əlavə vaxt da veriləcək tələbələrə. Qərar əsasən dövlət imtahanı əvəzinə tələbələrə 2 variant təqdim ediləcək. Belə ki, onlara ya 2 fəndən hərəsindən 50 sual olmaqla test imtahanı, ya da minimum 5 səhifəlik diplom işi yazmaq təklif olunacaq. Həmsinin yekun attestasiyanın uğurla aparılması üçün ya imtahan sessiyasının müddətinin uzadılması məqsədə uyğun hesab edilib. Buna qədər isə iclasın gedişində universitetin həyətinə toplaşan tələbələr onların xeyrinə olmayacaq heç bir qərarla razılaşmayacaqlarını bildirirdilər. Yekun qərarın elan olunmasından sonra isə tələbələr edilən dəyişikliklərin və alınan qərarın onlara sərfəli olduğunu, təklif edilən variantlardan birinin tələbələrin istəyi nəzərə alınaraq Elmi Şuranın iclasında təsdiqlənəcəyini bildirdilər. Bugün Elmi Şura keçirildi və Elmi Şurada müəllimlər heyəti və tələbələr iştirak elədi və orada 2 seçim bizə verildi. 100 sualdan ibarət testlə imtahan və buraxılış işi yazmağımız təklif olundu və təbii ki, biz buraxılış imtahanı seçdik. Nəhayət ki, tələbələrin istəkləri nəzərə alındı və tələbənin xeyrinə qərar verildi və bunun üçün çox sevindim. Tələbə axır ki, qələbə çaldı. Əvvəlki bizdə keçirilən 720 sual idi və cəmi 9 fən idi. 9 fən olmağındansa 2 dənə bizə belə şans verməyə bizim üçün daha sərfəli gəlir. Kimə necə sərf edir seçsin də, ikisi də bizə 720 mövzu oxumaqdansa bu bizə qat-qat sərf edir. Yəni, bizim istədiyimiz bu idi. Bəli. İkinci seçim istədiyimiz mövzudan Azərbaycan dilində yazmaq olacaq. Sərbəst iş kimi, yəni bizim dildə deyilsə, bizim universitet qaydalarına yox. Bəli, razıyım. Yəni, axırda yəni biz qələbə çaldıq bir sözlə. Təbrik edin. Çox sağ olun. Olsun, 400 sözlə.